Xan yaylağında orijinal üslubda yaylaq yurdu adlı etno qəsəbə yaşayış yurdları, alaçıqlarla yanaşı cıdır meydanı, yaylaq bazarı, sənətkarlıq köşəsi, tamaşaçılar üçün səhnə, Dədə Qorqud ocağı, yarışların keçirilməsi üçün pəhləvan meydanı, aşıq ələskər ocağı, yaylaq süfrəsi və digər tematik səhnələr gələn qonaqların və tamaşaçıların ixtiyarına verilib. Etno qəsəbənin ərazisində 3 gün ərzində geniş miqyaslı el şənlikləri olacaq. Festivalda 20-yə yaxın dövlətdən 150-yə yaxın nümayəndə iştirak edir. Yarmarkada 50-yə yaxın mikro və kiçik sahibkarın 1500-dən çox çeşiddə məhsul və xidmətləri təqdim olunur. Biz müxtəlif tədbirlər keçirdirik. Bu tədbirlərin biridir ki, harada biz dəvət eləmişik Türk dövlətləri təşkilatı üzvlərini. Bundan savayı bizim bu dəfə ilk dəfə olaraq üzgüçülük tədbirimiz oldu. Hansı ki, onlar qoşulmuşlar bizim layihəmizə. Və digər tədbirlər ki, bilirsiniz ki, bu illəri Lənkəran da Türk dünyası gənclərin paytaxtıdır və orada da biz artıq bir neçə tədbir keçirmişik. Ümumiyyətlə, yaxşı fəaliyyət var, davam edir və inşallah davam edəcəkdir. Festivalın təşkilatçılarından olan Cavad Xan, Tarix və Mədəniyyət Fondunun vitse-prezidenti Müzadil Həsənovun sözlərinə görə, festival əvvəlki illərdə olduğu kimi şərti olaraq 3 hissədən ibarətdir. Mədəni etnografik hissə, milli yaylaq oyunları və eko-etnoturizm. Qeyd edək ki, festivalın ilki 2019-cu ildə Gədəbəy rayonunda, ikincisi 2022-ci ildə Göygöl rayonunda keçirilir. Cəmilə Nəsirqızı, Nazir Quliyev, bugün informasiya proqramı üçün.